Orada oynayıb elə şərait Ha. yaradıram ki, özləri özlərinə çıxırlar. İnansan sən. Oyundur da qardaş, taktikada oyun oynamalısan. Yəni prosto mənim həqiqə ağlım olsaydı, mən otdan fikirləşdim çıxandan sonra da. Fikirləşdim ki, ala mən düz eləmədim. Mən Xaqozanın danışdığı söhbətin tırkasına getdim. İlkin, sağ ol İlkoy. Eşidirsən məni, vallah billah, eşidirsən Bəhruz, ba, Ha. orucluq ayı var ha, əgər birin yalan deyirəmsə, Allah məsərə, Qurana and olsunsa, mən orada kimdən abijlik qalıram, Qurana and olsun, səhər gün elə şərait yaradıram, heç çıxan adama demirəm, ha çıxan, elə şərait yaradıram, elə bir struktur qururam ki, həmin adamlar özü duelə çıxırlar, sən onu bizə Qurana and olsun, özün də onun Sen şahidi olursan. strukturun mənim küməmi yıxdı. Mən sənə dedim Bəhruz, tırkıya getmə, keç mən tərəfə. Gördüm o da özsən. Sonra Yes. Ama gene özəm, diyorum ki mən sənə əgər jeton atıb dəstək olurdum, sən mən səni aparacaqdım ən azı. Baba indi beşlikdə olacaqdın sən. Sən sadəcə səhv elədin. mən fikirlərim yayındadır. Mən fikirləşdim ki belə Mən eləsəm sənə belə dedim bomba tırkıya taktik olar. getmə. Nəyə gedirsən get, tırkıya getmə Bəhruz. Ne bileyim. Eyvi yok. Yo, onların öz söhbətləridir. Mən o qarışanlara. Gülkan, öpürəm. Nə Tamam. söhbət nə? Sevin söhbət. Emilia, sağ olun. Bırak. Xago ilə mən finala getmək istəyərəm. Çünki Xago Bak. ilə mən həqiqətən Bak. iki, Bak. bir, o birisi oyundan, o məndən, mən ondan belə şey qalmışıq da. Ha, Yəni, Gülkan yaxşı. istəyirik ki, bir-birimizi finala bırak. Ama qismətdir, bilmək olmaz kim gedəcək, kim yox. Mən sabah çıxa da bilərəm, qala da bilərəm. Yo, sen çıkmağa inanmıram ben. Mən paltarımı geyiniblər. Mən kimisə paltarını geyinməmişəm əzizim. Söylə. 20 saniye. Son 20 saniye. Kardeşler. Bir deyem ölkəmdə səhk gəlsə 7 evimiz olur. Gelmezsə bir yerimiz kırıldı. Ay yeri. Sen daha idealsan. Yo. Əslində. O verilişdir. Nəsə. Bağlı söhbətlər. Bizdim.